Gəncədə fəaliyyət göstərən Old Rap qrupunun rəhbəri 37 yaşlı reper Rəhman Atəş qəfildən dünyasını dəyişib. Reperin qəfil ürək tutma səbəbindən vəfat etdiyi bildirilir. Qeyd edək ki, Rəhman Hüseynov bir müddət Gəncə Şəhər Gənclər və İdmanbaşı İdarəsində də çalışıb. Bərdədə avtomobil velosipedçini vuraraq öldürüb. Hadisə Qarağacı kəndində qeydə alınıb. 1969-cu il təvəllüdlü Məhərrəm Hüseynov idarə etdiyi Mercedes-Benz E240 markalı avtomobillə yolda hərəkətdə olan velosipedçi 1983-cü il təvəllüdlü Babək Musayevi vurub. Velosipedçi aldığı xəsarətdən hadisə yerində ölüb. Faktla bağlı araşdırma aparılır.